Gədəbəy rayonunun ən ucqar kəndlərindən biri olan Arıqran kəndindəyik. Kənd sakinlərinin şikayəti əsasında kəndə gəlmişik. Belə ki, kəndə yeni asfalt yolu çəkilir. Kənd sakinlərindən biri olan kənd ağsaqqalı yolun çəkilməsinə və genişlənilməsinə maneə törədir. Onu da qeyd edim ki, bu kənd uzun illər yolsuzluqdan əziyyət çəkib. Zəlim kişi qapısından varota, yəni zabor çəkib, yolu zəbt eləyib. Onu da cəmaat hamımız yığışmış. Şəxsən mən özüm də yəni ona maddi cəhətdən kömək eləyərəm bir gücüm çatan qədər. Və mənlə də eyni bərabər digər adamlar da hamı istəyir ki, yol çəksin də. Ona kömək eləsin ki, şey eləsin. O da heç əsinə razı qalmır. Bax belə qalıb bu boyda millət bir tərəfə də o bir tərəfə. Hər yerdə yolumuz 8 metr, 6 metr 70 santı, ümumiyyətlə 7 metrdən aşağı yolumuz yoxdur. Kənd aşağı gedəndə Ağsaqqal adamdır, Nuran adamdır. Bütün el, oba, hamımız yığılıb ona xahiş edirik ki, də sağdan, soldan yolumuz böyüsün, o da ipə sapa gəlmir. Bizim sözümüzü eşitmir. O mane olanlardan da xahiş edirəm ki, mümkün qədər bizim işçilərimizə imkan versin ki, bir yolumuz çəkilsin. Sizdən xahiş edirəm, yolun ortasında durum neçə metrdirsə, anarımı, bərimi, hər tərəfdən lazımdır, gedin mənim ömrümü yanımda uçurum. Amma yol düzəlsin. Kənd ağsaqqalı demək olarsa, kəndimizin mollası olan bir şəxs ağsaqqalımız hal-hazırda yolumuzu zəbt eləyib, o yüzdə də kənd var, ana yoldur. Zabor çəkib, kəsib, imkan vermir ki, bizim yolumuz geniş olsun. Sabah yaşlımız var, körpə uşağımız var, məktəbə gedir. İki maşın qarşılaşanda o uşaq hara çıxmalıdır, kəndin ağsaqqalı hara çıxmalıdır. Xahiş edirəm, bundan bağlı bizə bir köməkdarlıq eləyəsəniz. Vətəndaşa müraciət eləndə vətəndaş yuxarı doğucalar. Orada 5 manatlıq iş görübsə, 20 manat tələb eləyir. Onda kənd cəmatı deyib ki, bu tikdiyin tikiliyi söküb, biz özümüz istədiyimiz səviyyədə, sənin istədiyin səviyyə düzəldəcək, ona da razı qalmır. Bura Arıqran kəndinin mərkəzidir. Hazırda olduğumuz ərazidə də yeni asfalt yolu çəkilir. Burada da yol ensizdir. Kənd sakinləri yolun geniş çəkilməsi üçün öz hasarlarını sökərək hasarlarını geri çəkiblər. Yol abadlıqdır, şenlik deməkdir. Nə ona söhbətdir? Nə qədər lazımdır, kəsəcək, verəcək yolu, yol düzəlsin. Yol lazımdır. Siz də öz bağınızı sürdüb verirsiniz. Sürdüb verəcəm, aferin. Yəni 100%. Qaz zərəsini gözləyirəm, qaz, qaz çəksin, sonra da ekskavator gəlsin, istədiyi yerdən bağlı. Kəndin yolunu zəbt edən hansı ki, kənd sakinlərinin bildirdikləri kəndin ağsaqqalı Səlim kişinin ünvandayıq. Maraqlanacaq görək, Səlim kişi yolun əsas hissəsini niyə zəbt edib? Onlar tərəflə yol hər yerdə, bana var olur. Bax bizim bu yolda. Ora çəkiləcək. Və çəkdirik, dənə məktəb. Və çəkəcək bir metr orada gəl. Gəl, gəl. Adını Sakinlərlə Səlim kişi bir müddət söhbət apardılar. Söhbət əsasında kənd ağsaqqalı olan Səlim kişi razılığa gəldi ki, yaşadığı evin kənarında yerləşən hasarı 1 metr söküb geri çəksin. Burada navesin dəmirindən belə, bax buradan belə, eşi bir də deyirəm. Axarı 50 santiyə verirəm ki, keçsin bir də keçsinlər. Bura kimi söksünlər də, bax icazə verir ki, kəndir çəkibsiniz ha? Hə, kəngidən anarı öləcəklər, örgü gedəcək. Ancaq örgü əyri, əyri deyib, bu enində olacaq deyib. Bu, buradakı ev nə qədər isə, eyni nə qədər isə. O qədər də bunu söhbət ki. Barı burdan olacaq. Məsəl ki, belə başa düşürəm, bax, belə olacaq, ora qalacaqsa. Baş ol, hə. Barını verdiniz də. Əlbəttə razılıq verdi, yönə məktəb. Bax, düzəlməyin istəyirəm, mörgüm ki, mör görünməsə, daş ustaların təpəsinə salacaq.